Salam əziz abituriyentlər və müəllimlər. Yeni bir test izahında hər birinizi xoş gördük. Kimya din test toplusu birinci hissə 2019-dan Termokimya və tənliklər üzrə hesablamalar test izahına baxacağıq. Test izahına keçməzdən öncə qeyd eləyim ki, ə, hazırlıqlarımız üçün canlı və ə onlayn hazırlıqlarımız hazırlıqlarımız üçün müraciət edə bilərsiniz. canlı hazırlıqlar Masallar rayonunda və Ərçivan qəsəbəsində keçirilir. onlayn hazırlıq isə, yəni istədiyiniz yerdən qoşula bilərsiniz. 050 558 428 14 nömrəsi ilə əlaqə saxlayaraq dərslərimiz barədə ətraflı məlumat ala bilərsiniz. keçək test izahımıza. bundan əvvəlki test izahlarında istili effektin aid olan digər ə bölmənin də testlərini izah eləmişdim. İndi termokimya və tənliklər sizə salamalar, sizə çətin gələn elədi. Testimizin izah eləyərkən bütün testlərin həllərini yazacağıq, amma e, bunun bütün testlərin həllərini yazmaq səbəbi e, ola bilər ki, bir testi işləyən şagird digərində də çətinlik çəksin. Ona görə yazıram. Əslində heç heç də bütün test izahlarımda bütün həllər yoxdur amma siz yenə də bir izah veriləndən sonra digərini özünüz hədlətməyə çalışın, onun üçün bir əziyyət çəkin. Gördünüz ki, alınmır. Hə, o zaman izaha baxın və yaxud özünüz eləyəndən sonra bir dəfə də izaha baxın ki, görəndə düzmü getdiz, səhvmü getdiz? Ola bilər, mən dediyim yoldan fərqli yolla həll edirsiniz. İndi videonun vaxtı çox uzanmasın deyə bir uzağı iki əl yolu deyirik, amma hər bir şəxs özü də başqa bir hə, həll yolu ilə həll edə bilər. <coughs> Keçək izahımıza. Deməli, birinci sualda testi kənara qoyaq. Baş gedin. Birinci sualda bizə nə verib və nə istəyir? Deyir ki, kükürdün yanma reaksiyasının termokimyəvi tənliyi aşağıdakı ki, kimidir. S + O2 başlamamış əssəi çəkimidir. + 300 kq. Reaksiya 5.16 litr oksigen sərf olunar. Sərilən istiliyin miqdarını kq ilə hesablayın. Baxın, nə verib və nə istəyir. Tənasıblar bu məntiq əsasında olur. Bizə nə verilib və bizdən nə istəyir? Bizə verilib ki, 5.16 litr oksigen. 5.16 litr oksigen üstünə yazdıq. Bəs nə istəyir? Dir 5.16 litr oksigen sərf olunursa ayrılan istilik. Bundan əvvəlki izahlarda demişdik ki, ayrılan istilik, odulan istilik deyəndə bax bu yuxarıda maddələrdən kənarda x kJ yazırıq. Gərisi tənlik üzrə yazılacaq. Nitrin altına əmsal vururuq 20.4. <coughs> kJ-nin altına istilik effekti yazırdıq. Reaksiyada istilik effekti var. Ona görə 300 yazacağıq və bunu hesablayacaq. 4 dəfə azalma olacaq. 300-ü də 4-ə bölsək, yəqin ki 75 cavab oləcək. Doğru cavab C variantı olacaq. 2-ci sualda yenə də kükürdün yanma reaksiyasını verəyib 2-ci sual. Eyni sualdır, tam-tam eynidir. S + O2 SO2 + 3S2 olacaq. Dedik ki, 150 kilojol istilik ayrılarsa neçə litr oksigen sərf olunur? Ayrılan istilik dediyi üçün 150 kilojol yazdım yuxarı və oksigenin neçə litr reaksiyaya girdiyini soruşur. X litr oksigenin üzərinə qoyaq. Litrin altına əmsal veririk 22.4, əmsal 1 olduğu üçün 22.4 litr düşəcək. Kilojolun altına istilik effekti yazılır. Reaksiyanın istilik effekti gördüyünüz kimi 300 bizə verilib. Burada da 2 dəfə azalma x bərabərdir 11.2 litr. Yəni B variantı doğru cavab olacaq. 3-cü sual. 5.6 qram litium metal oksid endə yandıqda 100 kilojol istili ayrılır. Litiumun yanma reaksiyasının istili effektini hesablayın. Litiumun yanma reaksiyasını yazırıq. Litium + O2 litium2O. Bəli, baxın, burada siz yadda saxlayın ki, əgər istili effekti hesablayacaqsınızsa, reaksiyanı tam əmsallaşdırmaq lazımdır. Götürüb Lityumun içəyi brauxəna 0.5 atsaz, siz isliye effektini tapmış olmayacaqsınız. Ona görə də tam ədədlərə qədər əmsallaşma, kəsr əmsal olmamalıdır. Yadda saxlaq, 2 atdıq, 4 atdıq, baxın. Heç bir maddənin əmsalı kəsr əmsal deyil. Yəni mən burada tənasüb qrubu tapsam, isliye effektini tapmış olacam. 5.16 qram lityumun üzərinə yazıram, 5.16 qram və deyir ki, bu qədər litium yanında 100 kq ol. Görürsüz, 100 kq bir qrafda yazdım. Maddələrin üstündə yazmayın. Qramın altına əmsal vur AR. 4.7-nin 28 qram. Burada istilik effekti yazırım. Bəzən şagirdlər X yazırlar. Mən həmişə tərəfdariyam ki, bura istili effektin Q istili effekti yazaq, nə tapdığımızı bilmək üçün daha rahatdır. Bu çüsli effekti də bərabər olacaq burda 28 5.6 0.3 halbəsə shootin falan eləyər 28 0.56 500 kJ. Bə 500 kJ. Doğru cavab A variantı olacaq. Növbəti sual, 4-cü sual. <coughs> ə deyir ki, hidrogen möhküsində suyun əmələ gəlmə reaksiyasının termokimyavi tənliyi H2 + O2 H2O 286. Bən budur. Və deyir ki, 90 qram su əmələ gəldikdə neçə kilocaloriyə istiliyə yarar? Fikirlərin. Burada məndən reaksiyanın istili effekti soruşmur. Ona görə də reaksiyanın tam əmsalda olmaması mənim o qədər də belə deyək də narahat eləmir ki mən bu məsələləri tam ədədlərə gətirəm və ya xodə elə belə mi qalsın. Maraq elə, isli effektin soruşmursa o qədər də əhəmiyyətli deyil. Bizdən sadəcə 90 qram su əmələ gələrkən nə qədər istilik ayrılır? X kilojol ayrılır? Görürük ki su 18 qram əmələ gəlir, yəni 1 moldur. Əmsal vur AR-ı yazsa, heç məsələdə MR-ni də verməyiblər. Su 18 qramdır və nə qədər istilik ayrılıb? 286. Burdan 5 dəfə çox x bərabərdir. 286 1430 kilojol isli ayrılar və bu da A variantı olacaq. 5-ci sual. Etlənin yanması reaksiya C2H4 + 3O2 2CO2 + 2H2O 14 12. B. <coughs> Etlən yanma reaksiyası standart kimyəvi tənliyi aşağıdakı Ki, kimidir. Reaksiya nəticəsində 706 kJ istili ayrılmışsa, etlən yanması üçün neçə litr oksigen sərf olunmuşdur? Neynirdi? Ayrılan istili 706 kJ oldu, yazdıq yuxarı. Neçə litr oksigen sərf olunub? Deyir oksigen üstünə x litr. Litrin aşağısında əmsal var 23.467.2. Litr İstediğin altına ne yazıram? İstiliği efekti. Q istiliği efektini de bize verin. 1412 kilo zool. X da beraber olacak. 2 defa azalma. Bunu da 2 defa azaltsak. 33.6 litir. Ee, doğru cevap E varyantı olacak. 6. <laughs> son. Asetle yandık. 13 gram asetle yandık. Da 650 kilo jol istiliği ayrılır. Asetlenin yanma reaksiyonu istiliği efekti. Yine de istiliği efekti soruşur. Nə eləyəcəm? Əlbəttə ki, tam reaksiya yazacam, əmsallaşdırıb həll eləyəcəm. C2H2 + O2 CO2 + H2 Deməli, bura 2-yə böldüm, 1 tək rəqəmdir, 2 atdım, 4 atdım, 2 atdım, 5 atdım. Tam ədədlər əmsallaşdı. İndi 13 qram asetilen, 13 qram 650 kilojol istiliyi ayrılır. Tamam, ayrılanı yazdım yuxarıda. 13 qram asetilen yanında 650 kilojol istiliyi ayrılır. Bəs əmsal vur MR qədər, yəni 2 vur 26 qədər yanında nə qədər ayrılar? İstiliy effekti qədər ayrılar. İstiliy effekti də bərabər olacaq. 650-ni 4-ə vuracam. 2600 kilojol doğru cavab olacaq və bu da A bəndində var. 7-ci <coughs> suala baxırıq. 35 qram dəmirin xlorla yanmasından 25 kilojol istili ayrılmış. Sə reaksiya sili effektiv neçə kilojol olar? Fe + Cl2. Dəmir xlorla birbaşa reaksiya daxil olduqda dəmir 3 xlorid FeCl3 alınır. 2 3 2-ni atdım. 3.5 qram dəmir yazdım üzərinə. 3.5 qram yanında 25 kilojol ayrılır. Bunu bizə verir. Qramın altına əmsal vur ayr 2.56 kilojolun altına qüslü effekt. Elə məndən bunu soruşur. Deməli 112 vur 25 böl 3.5 800 kilojol. Doğru cavab 800 kilojol, B variantı olacaq. 8-ci sual. 8 qram hidrogenin yanması nə qədər kilojol isli ayrılmışdır, suyun əmələ gəlmək istəyini hesablayın. Deməli hidrogen yanması H2 + O2 H2O Əgər əmələ gəlməsinin istirsə siz reaksiya belə də saxlaya bilərsiniz. Yəni 1 mol su əmələ gələrkən ayrılan istiliyi onsuz da istəyir. Reaksiyanı bucəc saxlayıb bura 0.5 oksiyan ata bilərsiniz. Yəni 8 qram hidrogen yananda x2 kilojol istiliyi ayrılmışdırsa 2 qram hidrogen yananda bura istiliy effekt olmayacaq. Bura artıq suyun əmələ gəlmə istiliyi qədər istiliyi ayrılacaq. Çünki Reaksiya tam əmsallı da deyil, həm də su 1 moldadır. Burada yazaq e, Q əmələ gəlmə. Q əmələ bu Q ilə bu Q eyni deyilə, bunları ixtisar aparmayın. Getdi burada 4 qaldı. 4 Q əmələ gəlmə bərabərdir Q. Q əmələ gəlmə də bərabərdir Q böl 4. Doğru cavab B variantı olacaq. Amma biz bunu başqa necə eləyə bilərdik? Tam əmsallı yansallaşdıraraq da həll eləyə bilərdik. Yəni <coughs> belə çıxılmaz. Belə deyək də biraz çaşma halı ola bilər bu tip hərəkət edəndə. Onun üçün nə eləyirik? H2 + O2 yazırıq. Reaksiyanı tam əmsallarla əmsallaşdırırıq, belə. 8 qram yananda Q qədər istilik ayrılıbsa, artıq reaksiya tam əmsalda olduğu üçün 4 qram yananda deyəcəm Q istiliyə fəktə ayrılar. Bu artıq su ilə əmələ gəlmək istiliyi olmayacaq, istiliyə fəkt olacaq. Bu reaksiyanın istiliyə fəkt olacaq. İstiliyə fəkti bərabər olacaq. C2 Q böl 2. Reaksiya nisbətli effekti Q böl 2-dir. Məndən suyun əmələ gəlmək istənilir. Əmələ gəlmək istənin gəlmə tapanına nə edirdim? İstin effektin qiymətini əmələ gələn maddənin əmsalına bölürdüm. Yəni Q əmələ gəlmə bərabər olacaq Q böl 2 böl 2. Ya deyəcək Q böl 4. Yenə yəni də eyni cavaba gələcəyi, amma ki burada tapan əmsalları məsallaşmadı. Burada isə suyu 1 mol saxlayaraq əmsallaşma halı. <coughs> 9-cu sual nisbətən sadə sualdır. Yəni 1-ci, 2-ci sual tipindədir. S + O2 özünüz yazsaz da yaxşı olar. Plus +300 kilojul 4.48 litr oksigen deyir yanmağa sərf olunarsa neçə kilojul? X kilojul. 22.4 litrdə 300 kilojul x bərabər olacaq. Deməli bu vergünü bununla bir də nə? Bununla bu 2 60 kilojul. O doğru cavab, doğru cavab B variantı olacaq. 10-cu sual eynilə bu tipdədir. Deyə o sualı da saxlayıram. Çox asandır. Yəni bunu yaza bilməyin artıq bir düşünsün kim yoxlama ibarətdir. Artıq bu qədər izahdan sonra yəni 11-ci sualda 2C2H6 + 15O2 12 CO2 + 6H2O üstəgəl 6542 kJ. Deyir ki, reaksiyasına əsasən 15.6 qram benzolun tam yanmasından neçə kilojol sələr? Benzol silan təşkilatdadır bu başlığını. Benzol qumu maddədə 15.6 qramı yananda x kilocul istiliyi ayrılır. 2 vur 78.10 Nm-in verib, yananda isə istiliyi effekti ayrılır. İstiliyi effekti də 6542 kilocul oldu. E, aşağı yuxarıdan 10 dəfə çoxdur deyə, bunu da 10 dəfə azaldsaq, x bərabərdir 654.2 kilocul. Doğru cavab B variantını taparız nöbətçi sual 12-ci sualdır. 12-ci sual da eyni bu tipdədir. Yenə də yazaq. E, 5O2, 200, 2 C2H2 + 5 O2 -> 4 CO2 + 2 H2O. Və reaksiyanın istilik effekti də 2600 kJ verilibdir. 5.2 kq 50.2 qram asetilin yandıqda neçə kilocalor istili ayrılır? Ayrılır, udurlar deyəndə nə edərdik? Yuxarıda x şəklində yazırdıq və yaxud veribsə elə o qiyməti də yazırdıq. Qramın altına əmsal vur MR 2 * 26. Kilocalorun altına istili effekti, istili effekti də 2600 kilocalor oldu. X 10 dəfə azaldıqlaraq 260 kilocalor olacaq. Doğru cavab C variantı olacaq. 13-cü sual, 13-cü sual. Deməli, PCl3 + Cl2, PCl5 reaksiyası verir bizə. Reaksiyanın istili effektini Q verib və deyir, Q-nun kökünü hesablayın. Bundan əvvəl də cədvəldə bizə PCl3-ün əmələ gəlmə istiliyin 280 kJ verib, PCl5-in əmələ gəlmə istiliyi isə 367 kJ verib. Yadda saxlayın ki, reaksiyanın istili effekti Əmsal nəzərə alınmaqla, əmsal nəzərə, yəni əmsala vurulmaqla məhsulların əmələ gəlmə istiliyi çıxılsın ilkin maddələrin əmələ gəlmə istiliyə, əmələ gəlmə ilkin. Və burada yadda saxlayın ki, bəsit maddələrin əmələ gəlmə istiliyi standart şəraitdə sıfır qəbul eləyəcək. Yəni burada xlorun heç bir önəmi olmayacaq bizim üçün. İndi PCl5-in Buradan bax bu düsturu davam elətdirsə Q bərabər olacaq. Məhsul PCl5-dir və 1 moldu. Əmələ gəlmək istədiyi 367-dir. 367-dən 367 çıxılsın. İlkin maddələr PCl3 və Cl2-dir. Cl2 bəsit maddədir deyə əmələ gəlmək istiyi 0-dır. Deməli PCl3-ün əmələ gəlmək istiyini çıxacağıq. Bu da 1 mol olduğu üçün elə 280. 367-dən də 280 çıxsa 87 kilojul doğru cavab olacaq E variantı. Yəni 14-cü sualda elə bu tipdədir. 14-cü sualda baxın nə verilib. 14-ü bura yazıram. Fe2O3 + alüminium 2 alüminium 2 Fe + Al2O3 və Q verilib. Alüminiumun əmələ gəlməsi, alüminium oksidinin əmələ gəlməsi üçün 1676 kilojul. Dəmirin oksidinə gəlmək istəyirsə 820 kilojul. Alüminiumdur, dəmirdir. Bunlar bəs itmə maddə olduğu üçün bir əhmiyəti, bir önəmi yoxdur. Q bərabər olacaq 1676 - 820. İndi burdan da cavab 1676 - 820 856 kilojul A variantın cavabını tapmış olacaq. 15-ci sualda nə deyir bizə? 15-ci sualda Karbon 4 sulfidin amelicanma reaksiyasının termokimyəvi tənliyi C + 2S Karbon S2 + yox minus 90 kJ oldu. Karbon 4 sulfidin parçalanmasından 16 qram kükürd əmələ gəlmişsə, neçə kilojoldu istili ayrılır? Siz bunu bu məsələdə, sırf bu məsələdə kükürdü bura yazıb istili bura falan yazsaz da, cavabda bir fərqlik olmayacaq, amma Bu tip məsələlərdə həmişə diqqətli olun. Fikir verin. Karbon disulfidin əmələ gəlmə, yəni əmələ gəldiyi reaksiya termokimyavi tənlik verib. Amma məsələni parçalanması üzərində qurub. Ona görə də bu ə, tənliyi çevirib yazsaq, CS2 + 2S + 90 kJ ol, olacaq. Yenidə də yəni tənliyi bunun üzərində də qursaydız Onsuz da ki, e, cavablarda mənfi müsbət fərqi qoymadığı üçün eyni cavab alacaqdır. Amma mənfi müsbət cavabı qoyduğu hallarda həm mənfisi, həm müsbəti qoysaydı, o zaman qalacaqdı ki, mən bunun hansını götürüm. Ona görə də doğru yolla eləməyə çalışaq ki, həmişə doğrunu eləyəndə cavab belə deyək də, iki fikrini yaranmır. Ç görəsən mən mənfi cavabı götürüm, müsbət cavabı götürüm? neçə qram çükürdəmələ gəlib 16 qram çükürdün üzərinə yazır. 16 qram çükürdəmələ gəlirsə deyir, neçə kilojol ayrılan istliyinə enirdi üstə yazırdı. X kilojol. Çükürdün qramı əmsal vur M əm A R atom şəkilin tək olduğu üçün atom 2 vur 32. İstliyin altında istili effekti 90 kilojol. Burdan da x-i tapacağıqdıq ki 4-də beləcək 90 böl 4 22 tam 10.5 kilojul. Doğru cavab E variantı olacaq. Və 17-ci 16-cı sual eyni sualdır yenə də. Yenə də baxın. CH2-nin parçalanması dediyi üçün reaksiyanı tərsinə çevirən C+2H müsbət 90 4 qram karbon əmələ gəlirsə x kilojul? 12 gram karbona mələcərsə isli effekti qədər ayrılar. Isli effektdə 90 olduğuna görə x bərabər olacaq 30 kilojul. Yəni e bəndi. Deməli 17-ci suala keçək. 17-ci sual 17. bura sığışacağına görə yoxdur. Çəcsə yeni yerdən, yeni vərəqdən yazaq. deməli a + b c + 200 kilojol c + a bərabər qoy biz də bərabər qoy. d + 120 kilojol olarsa deyir. Deyir ki, bu tənlikləri vermişəm sənə, sən mənə 2a + b bərabər də reaksiyanın isli effektini vermə. İndi baxın. Bu iç reaksiyanı tərəf-tərəfə toplasaq bu reaksiyanı alarız. Necə toplayırıq biz? Topladıq iç reaksiyanı tərəf-tərəfə. Yatasaxın, tərəf-tərəfə toplayanda İki reaksiyanın cəmində ilkin maddələr tərəfdə nə varsa, onlar ilkin tərəfdə yazılır. İki reaksiyanın cəmində məhsul tərəfdə nə varsa, onlar məhsul tərəfdə yazılır. İstiliklər də işarə nəzərə almaqla toplanır. Yəni məsələn, burada müsbət 200, müsbət 120dursa, müsbət 320 olacaq. Amma məsələn, bu mənfi olsaydı 80 qalardı. Yəni işarə nəzərə alınacaq. Və toplayarkən də yadda saxlayın ki, iki reaksiyanın cəmində ilkin tərəfdə olan maddə iki reaksiyanın cəmində yenə məhsul tərəfdə varsa, onlar islah olunacaq, onlar reaksiyada iştirak etməmiş olacaq. Yəni əgər bir maddə həm əvvəldə, həm sonda varsa, demək ki, o maddə reaksiya da iştirak eləmir. Onda məsələn baxın, A-lar hər iki reaksiyada ikinci tərəfdə də ona görə toplanacaq 2A. + B ikinci tərəfdə varancə, məhsulda yoxdur B. Fikir verin, C ikinci tərəfdə var, C məhsul tərəfdə var. Ona görə bu reaksiyada iştirak etməyib. Ona görə onu ixtisar elədik qaldığı məsul tərəfdə D + 320. Və bu iki reaksiyanı toplayaraq bu reaksiyaya gəldim. 2A + BD və reaksiya istəfekti də 320 kilojul. Doğru cavab C variantı olacaq. 18-ci sualda eynisidir. Onu da yazıram 18-ə. A + B = C + 340. C + A = D + 110. Bunları tərəf-tərəfə toplasam, C-lər getdi, 2a + b = d + 350 kJ. Doğru cavab B bəndi olacaq. <coughs> 19.20-də həll eləyək bu test izahını bitirək. 19. Normal şəraitdə 89.6 litr hidrogenlə 89.6 litr xlorun qarışıq təsirindən 740 kJ istilik ayrılmışdır. Hidrogen xlorid əmələ gəlmə reaksiyasının əmələ gəlmə əməl istiliyini hesablayın. Reaksiya H2+ xolar 2, H xolar da 2. 89.6 litr, bildiyiniz kimi 4 mol edir. 4 mol. Bu da 4 mol. Bunlar 4 mol, 4 mol reaksiya girəndə 740 kilojul istili ayrılmışdı. Burda bu 1 mol reaksiya girir. Bu da 1 mol reaksiya girəndə istili effekti ayrılır. İndi ilkin maddələrin hərçisi veriləndə mən tam sərf olunanı tapmalıyam. Tam sərf olunanı da bölərək tapırıq. 4-ü 1-ə böləndə 4 eləyir. 4-ü də 1-ə böləndə 4 eləyir. Yəni nisbətlər eyni olduğu üçün bunlar ikisi də tam sərf olunur. Yəni birin birə də onusdur. İstədimə görə isli effekti tapa bilərəm. Fərz edək xlora görə tapaq. 4 mol xlor reaksiyaya girdikdə 740 kilocalor isli ayrılırsa 1 molundan isli effekti ayrılır. Reaksiyan isli effekti olacaq. 740 bölünsün 4 185 kilojul. Amma məndən əmələ gəlmə istilin istədiyin üçün bölürəm 2-yə. Kəmələ gəlmə olacaq 42 92 tam 0.5 kilojul. Doğru cavab olacaq 92.5 kilojul. Başqa bir yolla da edə bilərdiniz. Məsələn 4 mol H2 + 4 mol Cl2 reaksiya girəndə 8 mol məşqlar alınır və deyir ki 740 kilojul istili ayrıldı 740 kilojul. Ana löy gəlmək istiliyini tapanda nə edirsiniz? Bunu bölürsüz 8-ə. Yenidə 92.5 kilojul doğru cavabı tapmış olacaqsınız. Yəni iki yolla, ikisi ilə də həll edə bilərsiz. Doğru cavab A variantı olacaq. 20-ci sualda deyir C2H4 + 3O2 2CO2 2H2 1412 kJ istilik. Ha, etlenin yanma istilini hesablan deyir. Yanma istili necə tapırdıq? Reaksiya istili effekti yanan maddənin əmsalına bölürdü. Yanan maddə etlenin əmsalı 1 idi. Elə yan reaksiya istili effekti yanma istili ilə bərabər olacaq. 1412 C variantı olacaq.